Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və sallallahu ala seyyidina Muhammedin və ala alihi və sahbihi ecmaîn. Salam əziz dəyər TV tamaşaçıları. Elm məclisi verilişinin növbəti buraxılışında xoş gördük hamınızı. Verilişimizin bu günkü buraxılışının mövzusu, deməli, etikaf olacaqdır. Etikaf nədir? Etikafın Qurandan və sünnədən dəlilləri, etikafın İslamdan əvvəlki formaları və etikafa dair təbii ki, müəyyən dövrümüzdə tez-tez ortaya çıxan, tez-tez verilən suallar və aktual məsələlər olacaqdır. Verilişimizin əziz qonağı isə Bakı İslam Universitetinin Zaqatala filialının Ərəb dili və hədis elmlərinin tədrisi üzrə müəllimi və ilahiyyət elmləri üzrə fəlsəfə doktoru Vüqar müəllim Səmədovdur. Vüqar müəllim, xoş gəlmisiniz. Vüqar müəllim, etikaf ümumiyyətcə nə deməkdir? Yəni, etikaf yəni, lüğəvi baxımdan hansı mənalara gəlir? Etikafın dinimizdəki yeri, mövqeyi, etikafın dinimizdəki, dinimizin mənbələrindəki, yəni dəlillərindən ibarətdir. Etikaf ümumiyyətcə müsəlmanın həyatında necə bir yer tutmalıdır? Yəni hazırki vəziyyətdə, yəni müsəlman yəni dinimizin belə deyək, tələblərindən birisi olan etikafı necə anlamalıdır? Necə həyatında tətbiq etməlidir? Və ya da edə bilmirsə əgər, yəni onun yəni buna yanaşma tərzi necə olmalıdır? Bu barədə nə deyə bilərsiniz? Əuzu billahi minəşşeytanirracim. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin. Vəssalatu vəssalamu ala rasulina Muhammedin və ala alihi və sahbihi ecmaîn. Ümumiyyətlə, Füzuli müəllim, Ramazan ayına baxdığımız zaman, yəni o hədislərdə də qeyd olunduğu kimi, Ramazanın başlanğıcı rəhmət, ortası məğfirət, sonu isə cəhənnəmdən qurtulmadır. Və hədislərdə də qeyd olunduğu kimi, Həzrət Peyğəmbər Ramazan gəldiyi zaman başqa bir aləmə keçərdi və heç bir ayda olmadığı qədər cömərtlik edərdi, heç bir ayda olmadığı qədər Quran-Kərim oxuyardı, zikir edərdi, özünü ibadətə verərdi. Və bu Ramazan içərisində olunan ibadətlər, təravihlər, sünnə namazları getdikcə Allah Rəsulünün həyatında baxırıq ki, artaraq gedir. Yəni, bu da təbii bir artışdır. Çünki ruh güc qazandığı zaman artıq onun ibadət etməsi asanlaşır. Yəni, ruha artıq yəni ibadətin sayı çətinlik törətmir. Ona görə də yəni Allah Rəsulü Ramazanı sadəcə təravihlərlə, sadəcə oruçlarla ehya etməklə yetinməmiş, Quran-Kərimi müqabilə etməklə yetinməmiş və Ramazanın son 10 günü gəldiyi zaman etikafa girmişdir. Və bu, bildiyiniz kimi, Ramazan Mədinədə fərz olunmuş bir ibadətdir. Və bütün Ramazanlarda Həzrət Peyğəmbərin istisnasız hədislərdə qeyd olunan budur ki, etikafı davam etdirmişdir. Və hətta ölüm ili olan ildə Ramazanı tutarkən Həzrəti Peyğəmbər son 20 gününü, yəni demək ki, artıq ahirətə intiqala edəcəyini Həzrəti Peyğəmbər anlamış və özünü daha çox dünyəvi işlərdən ayıraraq daha çox özünü Allaha vermişdir. Yəni, itikaf nə deməkdir? Akəfə kökündən meydana gəlir itikaf gəlməsi. Akəfə özünü həsr etmək, özünü vermək, özünü ibadətə vermək anlamdır. Akif demək, yəni ibadətkar şəxs deməkdir. Yəni, özünü bir mənada ibadətə həsr etmək deməkdir. İtikaf kəlməsi buradan gəlir. Həqiqi mənada da itikaf özünü ibadətə həsr etmək deməkdir. Və xüsusi olaraq da Ramazanın son 10 günündə məsciddən çıxmamaqla olunan ibadətə itikaf deyilir. Yəni, Rasulullahın sünnə olaraq bizə miras qoyub getdiyi etikaf budur. Yəni, etikafda mən əvvəlcə də qeyd etdiyim kimi, təbii sürət çox önəmlidir, təbii zaman çox önəmlidir. Çünki yəni, bu etikaf bir zərurət sonunda nəticəsində ortaya çıxmışdır. Yəni, Allah Rasulü Ramazanı əhya etmişdir və bunu pratikdə də göstərmişdir, oruçları ilə, sədəqələri ilə, namazları ilə, təravih namazları ilə, gecə təhəccüd namazları ilə, zikirləri ilə
Yəni bildiyimiz kimi Ramazan eyni zamanda insanın qəflətdən öz həqiqəti ilə üzləşməsi ayıdır. Özü üzərində təfəkkür, qəlbinin, könlünün, əqlinin açıldığı bir aydır. Keçən dəfə də söyləmişdik ki, yəni Ramazanın ən önəmli xüsuslarından birisi odur ki, insanın şəhvət və qəzəb qüvvələrini kontrol altında tutmasıdır, onları zəiflətməsidir. Və bunu etdiyin zaman da insan fərqində olmadan onun könül dünyası açılır və daha çox zikr etmək, daha çox ibadətlərə meyl edir, daha çox təfəkkür etmək, Allahın yaratıqları üzərində, kainat üzərində təfəkkürə açılır və bu insan artıq ibadətdən həzz almağa başlayır. Bu insana ibadət yetmir, yəni artıq o özünü artıq məsciddə görmək istəyir. Yəni artıq o Quran-Kərim məsələn bildiyiniz kimi, yəni Quran-Kərimi bir oxumaq var, bir də təfəkkür etmək var. Yəni Həzrət Ömər məsələn neçə aylarla məsələn Bəqara surəsini oxuduğunu biz qaynaqlarda görürük. Necə oxuyub ki, yəni Bəqara surəsinin illər, aylar çəkib, yəni ayələrin haqqını verərək, üzərində təfəkkür edərək bunu həyata keçirib. Yəni həqiqi mənada Ramazan ayı bizim yəni bu modern dünyada düşünməyə və insan oğlunun yəni bu sürətli bir zamanda yəni hara getdiyini heynə təzhabın Quran-ı Kərimi bilmədiyi bir zamanda yəni insan oğlu təfəkkürünün, qəlbinin, gönlünün istədiyi şəkildə deyil, hadisələrin yönləndirməsi ilə ora-bura sovrulduğu bir zamanda, yəni Ramazan ayı insan oğlunun tamamilə yəni kimisi var ona hökm edən puldur. Kimisi var ona hökm edən yəni dünya malıdır. Kimisi var nə bilim maşındır, kimisi var qadındır, kimisi var övladdır məsələn Quran-Kərimin ifadəsi ilə yəni əl-mal və əl-banun zinətul hayatud dünya. Yəni mal və evlatlar dünyanın süsüdür, bəzəyidir və insan fərqində olmadan baxırsan ki, məsələn, yəni qoy bir evladları bir başa boya başa çatdırım, qoy bir evim olsun, amma ölüm onları gözləmir. Yəni bir də baxırsan ki, ansızın getdin və bu dünyadan həqiqi mənada əli boş gedirsən. Amma Ramazan sayəsində insan qəflətdən, cəhalətdən oyanır və düşünməyə başlayır. Özünü ibadətə verməyə başlayır və o şəhvət və qəzəb qüvvəsi zəiflədiyi zaman insanın könlü və təfəkkürü açılır. Və bu insan ibadətdən həzz almağa və qardaşım, mən bu qədər ömrümü boşa keçirmişəm, bir çox şeylərdən məhrum qalmışam. Yəni, Ramazan ayı bir dəyişmə ayıdır. Yəni, insanda olan kin, həsəd, paxıllıq, çəkə bilməməzlik, kibir, qürur, ucub, özünü bəyənmişlik kimi sifətlərin Ramazanda fərqinə varılır. İnsan oğlu yəni elə bir tələsiyin içərisindədir ki, yəni özü üzərində düşünə bilmir. Yəni özü üzərində düşünə bilməsi üçün dayanması lazımdır. Yəni bu dayanmaq da Ramazan ayında olur və Ramazan ayının başında yavaş-yavaş bu şeylərə alışmağa başlayır və sonunda bu təbii şəkildə insan oğlu tərəfindən tələb olunması lazımdır ki, qardaş, artıq ibadətimi mən çoxaltmalı lazımdır, özümü Allaha həsr etməm lazımdır. Yəni, Həzrət Peyğəmbər hər şeyin zirvəsi olduğu kimi, yəni, burada da bizim üçün örnək və nümunədir. Və yəni, Rasulullah təbii bir şəkildə Ramazanın son 10 gününü artıq mən məsciddən çıxa bilmərəm deyib, və 10 gün boyunca məsciddə cürbəcür ibadətlərlə məşğul olub, Quran-Kərim oxumaq olsun, zikirlər olsun, bol-bol ibadət etmək olsun, təfəkkür etmək olsun və özünü Allaha həsr edib. Yəni, bu şeyi məsciddən çıxmadan olunan ibadətə deyilir. İndi bizim, yəni bizim Allah Rəsulünün izindən gedən möminlər olaraq onu hər zaman Üsvə-i Həsənə, ən gözəl nümunə almış möminlər olaraq da biz də bu şəkildə etməyimiz daha məqsədə uyğundur. İndi, məsələn, bu da ola bilər. İnsan, məsələn, sıxıla da bilər, şeyləyə də bilər. Amma sırf bunun savabdan
yararlanmaq üçün özünü məsciddə girərək. Amma etikaf da budur ki, dünya kəlamları, dünya işləri, yəni danışılmaz, yəni bunu da xüsusilə qeyd etmək lazımdır. Yəni insanlar məsələn girərlər, şey eləyərlər, baxırlar, sıxılırlar, eləyirlər. Nə qaraq siyasət danışaq, nə qaraq onu deyək, nə qaraq bunu deyək deyə belə işlər görə bilərlər. Bu da itikafın savabını azaldan şeylərdir. Ona görə də bu xüsuslara diqqət etmək lazımdır. İtikafın özünün xüsusi ibadətləri var. Quran-ı Kərim oxumaq kimi, təfəkkür etmək kimi. Yəni bu Allah Rəsulunun sünnə etikafıdır. Yəni qadınlar necə o etikafa girəcəklər? İtikaf əsasən məscidlərdə olur. Yəni itikafı onu da demək lazımdır ki, yəni namaz qılınan və ya müəzzinin imamı olan məscidlərdə etikafa girilir. Yəni zaten elan da edirlər ki, etikaf belə bir və ya müraciət olunur. İzin verilirsə bu şəkildə etikafa girilir. Yəni qadınlar məsciddə olmazlar, məsciddə olmazlar, amma öz evində bir evinin bir otağını İtikafa həsr edərək olması lazımdır. Burada da məsələn, başqa işlərlə məşğul olmayıb, yəni itikafa məxsus işlərlə şey olması lazımdır. Zəruri anda çölə çıxıb işini bitirdikdən sonra həmən qayıtması lazımdır. İtikafın bu sünnə olan itikafdır. Bir də vacib olan itikaf vardır ki, məsələn, bu işim olsa mən 3 gün məsciddən çıxmamaq üzrə itikafa girəcəm deyirsən və bu itikafda da oruçlu olmağın şərtidir. Çünki etikafın şərti oruçludur. Və bu şəkildə yenə eyni formada etikafın şərtlərini yerinə yetirərək, ibadət edərək, Quran oxuyaraq, təfəkkür edərək, könlümüzün, ağlımızın qidasını mənəviyyatdan alaraq bu şəkildə keçirmək lazımdır. Və bundan başqa mübah, müstəhab olan itikaflar vardır ki, bu hər an məscidə girib çıxdığımız anda itikafa niyyət etməklə gerçəkləşir və biz bundan itikaf savabı alırıq. Yəni, bu ümumi mənada itikafın növləridir, yəni İslamda olan itikafın növləridir. Bu formada itikaf İslamda həyata keçirilmişdir və günümüzdə necə olacaqdır? Günümüzdə də eyni ilə, yəni Rasulullah necə etmişdirsə, o şəkildə etmək lazımdır. Dur müəllim, indi qeyd etdiyiniz kimi, yəni təbii ki, etikafın əsas məqsədi insanın bir mənada inziva, bir mənada təcrid həyatı yaşaması, yəni özünə yəni dönə bilməsi, yəni ətrafdakı belə deyək, müəyyən qalmaqallı hadisələrdən, səs-küydən, insanı daimi həyatın əsas qayasından uzaqlaşdıran ünsürlərdən uzaqlaşa bilməsi, bir mənada öz içinə dönə bilməsi, özünü tanımağa çalışması, saflaşması, təmizlənməsi təbii ki, ruhunun bir mənada cilalanıb, yəni Allaha yaxınlaşması əsas məqsəddir təbii ki. Və bu baxımdan da qeyd etdiyiniz kimi, yəni etikafda əsasən zikirdir, namazdır, təfəkkürdür. Sırf dini ritual, yəni sayılan, ayin sayılan deməli şeylərin yerinə yetirilməsi əsas deməli məqsəddir ki, insanın yəni əsas qaya olan Allaha yaxınlaşma və insanı Allahdan uzaq saxlayan, insanı qəflətə düşürən, yəni ünsürlərdən azad olması həyata keçirilə bilsin. İndi tez-tez deməli dövrümüzdə bəzi gənclər arasında xüsusən də belə bir, yəni tez-tez belə suallar verilir ki, yəni dövrümüzdə dövrümüzün məsələn iş qrafikləri, yəni məşğuliyyət sahələri bizi etikafa girməyə imkan vermir. Yəni bu dövrdə artıq etikafın öz aktuallığını itirməsi mənasına mı gəlir? Yəni bəzi kimlərinsə qeyd etdiyi kimi yoxsa yəni hələ də yəni etikaf dinimizdə etikafın yeri olduğu kimi qalır və təbii ki imkan tapan bir insanın etikafa girməsi mümkün. Yəni bu barədə ümumiyyətcə nə demək mümkündür ki, yəni həmin insanların bəzi insanların beynində müəmmə yaradan, sual yaradan o yəni nöqtə aydınlanmış olsun. Yəni Füzuli müəllim, yəni bildiyiniz kimi Quran-ı Kərimdə də itikaf, yəni Bəqara surəsində 2 dəfə, Haç surəsində də qeyd olunur. Yəni itikafın hökmü mövzusunda alimlər yəni fərz olaraq bir şey söyləməmişlərdir ki, yəni mütləq mənada etikafa girmədən oruc olmaz, Ramazanda etikaf fərzdir, yəni belə deyən alimlər olmamışdır. Yəni ona görə də etikaf olunarsa gözəl bir ibadətdir, olunmadığı zaman da insana bir günah yükləməz. Amma yəni bu fikrə qatılmaq biraz imkansızdır ki, yəni günümüzdə artıq etikafı etmək çox çətindir, şeydir. Yəni bu da günümüzün gətirdiyi bəlkə bir insanların
texnika ilə çox vaxt keçirmələri səbəbiylə bəlkə bu qənaət hasıl olur. Ki bir çox boş-boş məşğuliyyətləri var insanlar, onlardan artıq o bəzi insanlar da xəstəlik halına gəlib, onsuz dayana bilmirlər. Bunu xüsusilə qeyd etmək lazımdır. Bir az o nöqteyi nəzərdən baxırlar. Yəni, ibadət tüm forması, yəni bir əsil olan ibadət dəyişməz. Yəni, bir itiqafı biz birə indirək və ya nə bilim, girib çıxmaq şəklində olsun. Yəni, Rasulullahdan necə gəlibsə, o şəkildə də öz formatını qorunması lazımdır. Yəni, mən bu görüşə də qatılmıram ki, yəni günümüzdə çətindir. Yəni, ibadət sevdalıları, yəni Rasulullahın sünnəsini sevənlər yenə də çox rahatlıqla bu ibadəti yerinə yetirirlər. Yəni, gördüyümüz kimi Ramazanda bir çox insan yəni Mədinədə, Məkkədə keçirirlər günlərini. Ramazanı, yəni Ramazan ümrəsi deyə özlərini ona həsr edirlər. Məsələn, bu insanlar çoxdur. Yəni, biz görürük çevrəmizdə, məsciddə. Bunlar ciddi iş adamlardır. Yəni, bəli. Öncədən artıq yəni, qəlblər, təfəkkür buna görə özünü nizama salmışdır. Davam etdirirlər bu formada. Demək ki, insan istədiyi zaman hər şey olur. Yəni, yetər ki, öncədən istəsin. Yəni, özünü buna görə nizama qoysun. Yəni, işi uyğun olmayan, yəni ac qalırsa, şey olursa, işləməsə, şey eləməsə, zaten söyləmişdir, yəni itiqafa girmək fərz bir ibadət deyildir. Amma itiqafı yerinə yetirən, günümüzdə də yerinə yetirən insanlar çoxdur. Yəni, bu savabdan məhrum olmayan, məhrum qalmaq istəməyən və Rasulullahın sünnəsini davam etdirmək. Yəni, nəticədə itikaf insanın özünə faydasıdır. Yəni, insanın kamilləşməsi üçün, insanın qəflətdən qurtulması üçün və o digər 12 ayda da ruhunun güclü qalması üçün, digər aylardakı çətinliklərə sinə gərməsi üçün yəni, insanlar, yəni, bilirsiniz, yəni, inziva deyilən, məsələn, şeylər var, məsələn, nədir, möminlər arasında, şeylər arasında zaman-zaman, məsələn, çəkilərlər bir tərəfdə, məsələn, 10 gün, 20 gün, 30 gün insanlar, məsələn, yəni, oturarlar, zikirləyərlər, təfəkkürləyərlər. Niyə? Çünki dünyaya qarışdıqları zaman bəzən ruhlar yorulur. Onun təzələnməsi lazımdır. Təzələnməsi üçün də bunun bir tərəfə çəkilməsi lazımdır ki, özünə gəlsin. Və ona görə də günümüzdə bəlkə itiqafa və ya insanın baş-başa qalmasına, çünki insanı bu dəqiqə məşğul edən şeylərin sayı daha çoxdur. Bir yana çəkilib, öz üzərində düşünməsi, zikirləməsi, təfəkkürləməsi, ruhunu qüvvətləndirməsi önəmlidir. Çünki insanların bu dəqiqə ən çox xəstəliklərindən biri də ruhu bunalımlardır. Ruhu bunalımların əsas şifalarından birisi də insanların öz-özlüyündə qalması, öz üzərində təfəkkür etməsi, ruhunu qüvvətləndirməsi gəlir deyə bilərik. Bu mənim, yəni sözünüzə dəstək verən nüanslardan birisi də odur ki, həqiqətən də İslam tarixinə baxdığımız zaman, yəni İslamın nüvəsi sayılan ilk sahabə dönəmində də sahabələrin hamısı Ramazanda məscidlərdə etiqafa çəkilmirlər. Həqiqətən də onların dövründə yəni bir, yəni müəyyən sayda sahabələr, yəni davamlı surətdə, yəni Hz. Peyğəmbər sallallahu əleyhi və səlləm bir yerdə etiqafa çəkilə bilirlər, istər kişi sahabələr olsun, istərsə də xanım sahabələr olsun. Olan hamısı deyil, bir hissəsi etiqafa çəkilər, başqaları isə təbii ki, öz yəni işlərində, yəni məsələn tarlada, bağlarında, bağvahtanda, əkinlə, biçinlə məşğul olan insanlar, yəni bazarda öz ticarətlə məşğul olan insanlar da kifayət qədər edir. Həqiqətən də bir gününü belə yəni etiqafa sərf etməyən insanlar da var idi. Bu da praktik surətdə bunun Hz. Peyğəmbər Əleyhissalatu vesselamın dövründə olması onun göstəricisidir ki, yəni onların dövründə də yəni etiqafa vacib fərz bir ibadət kimi baxılmırdı. Necə ki, Hz. Peyğəmbər Əleyhissalatu vesselam tərəfindən də təbii ki, bizə praktik surətdə göstərilən budur. Yəni etiqafa sünnə və müstəhəb yəni qəbilindən hər zaman baxılıb, o şəkildə də tətbiq olunaraq günümüzə qədər də gəlib və qeyd etdiyiniz kimi bütün ölkələrdə indiyə qədər də etiqafa çəkilə bilən, kifayət qədər işlərini ona görə planlaya bilən insanlar da var. Bu isə etiqafın heç zaman ta ki qiyamətə qədər öz aktuallığını itirməməsi deməkdir.
Bir də kiçik bir nöqtə ilə bugünkü buraxılışımızı qəmməlim yekunlaşdıracaq inşallah. Yəni etikafa çəkilən insanın, yəni təbii ki biz etməli olduğu nöqtələri siz qeyd etdiniz. Yəni etikafa gələn insanın imtina edəcəyi, yəni etməyəcəyi əsasən məsələn və ya onun etikafını poza biləcək, etikafına xələl gətirəcək əsas nöqtələr, əsas şeylərdən ibarətdir. Ümumiyyətlə, yəni itikafdan çıxarsa, yəni məsciddən çıxarsa müəyyən müddətdə, yəni zəruri səbəb olmadan cənazə namazı qılmaq kimi, yəni bu kimi şeylərə çıxa bilər, çıxıb da işi bitdiyi zaman həmən qayıtması lazımdır. Amma ləngiyərsə, artıq başqa işlərlə məşğul olarsa, artıq onun etikafı pozulmuş olur. Yəni, bildiyimiz kimi, yəni, niyə bu sualı verəm? Quran-Kərimdə Əl-Bəqərə surəsinin 187-ci ayəsində Allah təala buyurur ki, وَلَا تُبَاشِرُوهُنَّ وَأَنْتُمْ عَاكِفُونَ فِي الْمَسَاجِدِ Yəni, qadınlarınızla məclislərdə etirafda olduğunuz zaman münasibətə girməyin. Yəni, bu aydın məsələdir ki, yəni cinsi münasibət kimi, yəni... Yəni, orucu pozan hər şey itikafda pozur. Yəni, bu daha təfsilatlı şəkildə, deməli, təfsilatları isə bildiyimiz kimi hədislərlə bildirilir və fiqh kitablarında, yəni alimlərimiz tərəfindən sistematik şəkildə qeyd olunub. Orucu pozan hər şey etikafda pozur, bəli. Bir də zərurət olmadan, təbii ki, məclisdən kənara çıxmaq qeyd etdiyiniz kimi, yəni cənazə namazı kimi və yaxud da cümə namazı qılmayan bir məcliddə etiqva çəkən bir insansa, yəni daha böyük, yəni camilərdə cümə namazı getmək məcburiyyəti yaranırsa, o cür səbəblərdən çıxarsa etiqafı pozulmur, əks təqdirdə pozula bilər. Bəli, əziz tamaşaçılarımız, El Məclisi Verişinin bugünkü buraxılışı da beləcə sona çatdı. Bir daha nəzərinizdə çatdıraq ki, bugünkü buraxılışın mövzusu İslamda etiqafın yeri və buna dair bununla əlaqədar olan məsələlər idi. Verişimizin əziz qonağı isə Bakı İslam Universitetinin Zaqatala filialının Ərəb dili və hədis üzrə müəllimi, İlahiyyat elmləri üzrə fəlsəfə doktoru Vüqar müəllim Səmədov idi. Gələn verilişlərimizdə görüşənə dək sağ olun, salamat qalın.